Oktyobrun 4-də keçmiş məcburi köçkünlər üçün Ağdam şəhərində inşa olunacaq yaşayış məhəlləsinin təməl qoyma mərasimi olub. Ağdam şəhərinin təsdiq edilmiş baş planına uyğun olaraq əhalinin səmərəli və yüksək həyat səviyyəsini təmin etmək məqsədi ilə müasir tələblərə cavab verəcək yaşayış məhəllələrlərin salınması nəzərdə tutulub. Təməli qoyulan yaşayış məhəlləsinin salınması üçün 6,9 hektar torpaq sahəsi ayrılıb. Ərazı şəhərin şimal-şərqində yerləşir. Şəhərin üzərlikdəpə tarixi arxeoloji abidəsi qərbdən Şəhərin tarixən mərkəzi ilə əhatələnib. Həmçinin, imarət adlanan tarixi ərazi də məhəllənin yaxınlığındadır. Lahiyüsrə yaşayış binaları 4-7 mərtəbəli olacaq. Burada 1139 mənzil inşa ediləcək. Yaşayış məhəlləsində 3068 nəfər məskunlaşdırılacaq. İşqaldan azad edilmiş ərazilərdə yaşıl enerji zonasının yaradılması hədəfinə uyğun olaraq məhəllədəki binaların enerji təchizatında alternativ enerji mənbələrindən istifadə üzrə konseptual həllər işlənmişdir.